Amerika prezidenti Donald Trump'ın işgüzar məzuniyyətini yarımçıq qoymasına səbəblərdən biri də elə bu olub. Ölkə prezidenti özünün Twitter hesabında yazıb ki, Vaşinqtona qayıdır və çoxlu iş görmək lazımdır. Əsas diqqəti isə ticarət və hərbi məsələlər üzərində cəmləşdirəcək. Donald Trump'ın diqqəti cəmləşdirdiyi hərbi məsələlər isə rəsmi Pxenyanın Amerikaya bağlı Guam adasını vurmaq təhdidi ilə əlaqəlidir. Ölkə prezidenti növbəti dəfə Şimali Koreyaya xəbərdarlıq edərək bildirib ki, əgər Guam adasındakı Amerika hərbi bazalarına qarşı hər hansı bir addım atılarsa, bu Pxenyanın sonu olacaq. Trump ordunun hər an hərəkətə keçə biləcəyini deyib və Şimali Koreyanı 15 dəqiqə ərzində yer üzündən silə biləcəklərini vurğulayıb. Amerika hətta bu barədə Yaponiya ilə də razılığa gəlib. Trump'la Yaponiya baş naziri Shinzo Abe arasında baş tutan telefon danışığında hər iki tərəf Şimali Koreyaya sarsıdıcı zərbələr endirməyə hazır olduğunu bir daha qeyd edib. Donald Trump vurğulayıb ki, Amerika öz müttəfiqlərini Pxenyan təhlükəsindən qorumağa hazırdır və bunu edəcək. Pentagonun rəhbəri James Mattis də Şimali Koreyanın mümkün raket zərbələrinin 20 miqyaslı hərbi əməliyyatlara gətirib çıxaracağını deyib. Mattisin sözlərinə görə, əgər Şimali Koreyanın raket zərbəsi Guam adasına endirilsə, Vaşinqton onun hərəkət istiqamətini ani olaraq müəyyənləşdirəcək. Şimali Koreya lideri Kim Chen In isə bu təhdidlərə məhəl qoymayaraq hərbiçilərini düşmənə hər an zərbə endirməyə hazır olmağa çağırıb. Münaqişənin qarşısını almaq üçün Amerika doğru seçim etməlidir. Rəsmi Vaşinqton Koreya yarımadasında gərginliyi azaltmaq və təhlükəli hərbi qarşıdurmanın qarşısını almaq istəyini əməli şəkildə nümayiş etdirməlidir, deyə Şimali Koreya lideri bildirib. Məlumata əsasən bugün Kim Chen In ordunun Guam istiqamətində raket buraxılması planları ilə tanış olub. Bundan əvvəl isə rəsmi Pxenyan Amerika administrasiyası ilə dialoqun mümkünsüz olduğunu bəyan etmişdi. İki ölkə arasında münasibətlərin gərginləşməsinə isə dünyadan da reaksiyonlar gəlməkdədir. Avropa İttifaqı məsələ ilə bağlı açıqlamasında hər iki ölkəni təhdidlərə son qoymağa və gərginliyi dialoq yolu ilə aradan qaldırmağa çağırıb. Almaniyanın xarici işlər naziri Zigmar Gabriel isə Şimali Koreya ilə bağlı böhranın atom müharibəsinə səbəb olacağını istisna etməyib. O, bunu xeyli sayda insanın ölümünə səbəb olacağını vurğulayıb. Avstraliyanın baş naziri Malcolm Turnbull isə bildirib ki, Koreya Xalq Demokratik Respublikası Amerikaya hücum etsə, Canberra Vaşinqtona Pxenyanın zərbəsini dəf etməyə kömək edəcək. Çin hakimiyyəti isə bugündən etibarən Şimali Koreyadan idxal edilən daş kömür, dəniz məhsulları, dəmir, qurğuşun və mədən filizlərinə qadağa tətbiq edəcək. Bu barədə Çinin Ticarət Nazirliyinin yaydığı məlumatda bildirilib.